Şoygu və Gerasimovları hədələyən Wagner rəhbəri sizcə niyə həbs olunmur? Ukraynanın əks hücumunun başlanmasına günlər, bəlkə də saatlar qaldığı bir vaxtda Kremlda nələr baş verir? Bu arada İlham Əliyevin ada tədbirində Rusiya-Ukrayna müharibəsinin bilmək olmaz nə ilə bitəcək deməsini necə dəyərləndirirsiniz? Hamı başa düşüb Əliyevdən başqa mı, yoxsa ümid axırıncı ölür? Sizin fikirləriniz? Sevinç Hanım, tamamilə haqlısınız ki, həqiqətən də Ukraynanın əks hücumuna sayılı saatlar, günlər qalıb, hər zaman ola bilər, hamı üçün bu sirr olacaq. Heç şübhəsiz ki, bunu Ukraynanın baş qərargah rəisi və onun ən yaxın ətrafından başqa heç kim bilmir ki, bu əməliyyat nə zaman başlayacaq. Yeri gəlmişkən, hətta qərb mənbələri deyirlər ki, Ukrayna hərbi rəhbərliyi bu məlumatı öz müttəfiqlərindən də gizli saxlayır. Müəyyən məndə haqlıdırlar. Biz bu yaxınlarda hamımız müəyyən bir informasiya axınının şahid olduq. Pentagonun müəyyən bir məlumatları informasiya axını olmuşdu. Beləliklə, heç kim bilmir, amma şərtlər yetişib. Şərtlər yetişib və hər an bu əks hücum başlaya bilər və bu əks hücum hələ başlamamış, bu əks hücumun necə deyərlər, küləyi artıq Rusiyada aləmi qatıb bir-birinə. Həm də bunu da açıq demək lazımdır ki, Rusiyada xüsusilə bu Ukraynaya sərhəd vilayətlərdə son vaxtlar artan təxribatlar, sabotajlar, yanğınlar, xüsusilə neft ayırma zavodlarına vurulan zərbələr, Sevastopoldakı neft ayırma zavodunun dağıdılması. Demə bunların hamısı həmin o böyük əks hücuma hazırlıqdan gedir söhbət. Çünki bu böyük əks hücum və onun qarşısında əks tərəfin müdafiəsi həddindən artıq çoxlu məhz yanacaq. O döyüş fürsatı ilə yanaşı yanacaq tələbatı yaradır və Ukraynanın məqsədli şəkildə demək həm hərbi fürsat anbarlarını, həm də yanacaq anbarlarını bütün regionda sıradan çıxarmağı onu göstərir ki, həqiqətən də bəlkə də bilmirəm, heç bu video yayılan zamanlarda da ondan bir neçə gün sonra da deməli əks hücum başlaya bilər. Və bu əks hücum elə yaxşı təbliğ olunub ki, bunu da demək lazımdır ki, bu əks hücumun belə deyək, ideoloji, psixoloji hazırlığı çox yaxşı aparılıb Ukrayna və müttəfiqləri tərəfindən. Və hücum hələ başlamamış, Rusiyada panika yaradı əməlli başda. Və sizin də vurguladığınız kimi, Prigojin, açıq-aşkar Wagner'in rəhbəri, Rusiyanın müdafiə nazirinə və baş qərargah rəisinə qarşı çox sərt açıqlamalar verdi. Demək olar ki, söyüşlə danışdı onların haqqında. Və sonra da sizin dediyiniz kimi, başladı Bahmutun müdafiəsinə. Nə baş verir? Bunu mən bizim hörmətli izləyicilərə izah eləmək istəyirəm. Əvvəlcə çox qısaca vurgulamaq istəyirəm ki, Prigojinin rəhbərliyi elədiyi o Wagner qruplaşması dövlətin himayəsi ilə yaradılıb. Daha çox Afrikada, Ərəb ölkələrində Rusiya dövlətinin əli bulaşmadan onun maraqlarına uyğun o çirkli işləri onların əli ilə görüblər. Harada işləyiblər? Suriyada işləyiblər, Libiyada işləyiblər, Malidə, Mərkəzi Afrika Respublikasında. Hal-hazırda indi vətəndaş müharibəsinin getdiyi Sudanda, Sudanın o böyük qızıl mədənlərinə məhz onlar baxırdılar. Deməli, bir sıra Afrika ölkələrində bunlar çox sərfəli biznes qurmuşdular və həmin pulla həmin o qruplaşmanı da saxlayırdılar. Çox yerdə qızıl mədənlərinə nəzarət edirdilər və dövlət üçün də Suriyada və başqa yerlərdə lazımı vəzifəni yerinə yetirirdilər. Ukrayna savaşında o kritik məqam yetişəndə ki, artıq ordu Putinin gözləntilərini doğrultmadı. Məhz həmin dəstəyə həvalə olundu ki, bir nümunə göstərsin orduya, ordunu ruhlandırmaq üçün onlar daha hazırlıqlı hesab olunurlar, daha acımasız, sərt, intizamlı hesab olunurlar. Döyüşçülərin əksəriyyəti keçmiş FSB-nin, xüsusi xidmət orqanlarının, ordunun xüsusi təyinatlarının zabitləridir, hazırlıqlı adamlardılar. Afrikada böyük döyüş yolu keçiblər. Və onlar istədilər ki, o Bahmut qələbəsi ilə Rusiya ordusunu həm ruhlandırsınlar, həm də biraz utandırsınlar. Çünki burada Prigojinin özünün şəxsi maraqları da var. Amma Ukraynalılar çox möhkəm dayandılar və nə qədər çalışsa da, nə qədər çox itki versə də Wagner Bahmutu axıra qədər işğal edə bilmədi. Və görəndə ki, artıq həmin bu Wagner qruplaşması ümumiyyətlə tam sıradan çıxır. Və o zaman Prigojin başladı, bəhanə elədi sursatı
belə açıqlamalar verdi ki, o çəkiləcək cəbhə xəttindən və Bahmutu boşaldacaq. Sonra niyə geri çəkildi bu mövqeyindən? Çünki Prigojin hələ öz başına deyil. Bəli, o yetərincə güclüdür. Yetərincə özgüvəni var ki, bu boyda ölkənin müdafiə nazirini və onun baş qərargah rəisini publik olaraq söyüb təhqir eləyə bilir. Amma bu o demək deyil ki, Rusiya dövləti Prigojinin Wagner qruplaşmasının əlində acizdir. Hələ ki, aciz deyil. Yəni, Putin razılıq versə, Rusiya Müdafiə Nazirliyi Wagner qruplaşmasını hətta təşkilat eləyə bilər, oradan da çıxarda bilər və s. Bunu eləyə bilər. Rusiyanın Müdafiə Nazirliyinin gücü hələ buna çatar. Çünki onların əsasən ağır silahları yoxdur, fürsat baxımından ordudan, təsisat baxımından ordudan asılıdırlar və Ukrayna savaşında da böyük bir riskiyə məruz qalıblar. İndi çox az qalıblar onlar. Demək olar ki, əsasən zabit heyəti qalıb, onu da Prigojin qırğına vermək istəmir. Bu baxımdan, deməli, Putinin özü tərəfindən görünür Prigojina, hansısa kanalla, bəlkə də birbaşa tapşırıq verildi ki, bu qədər olmaz artıq. Bu qədər olmaz və Bahmut müdafiə olunmalıdır. Ona görə də mövqe dəyişdi, Bahmutun müdafiəsinə qoşuldular. Bir anlıq əksini təsəvvür edir. Prigojin o öz daxili şıltaqlığına görə Ukraynanın əks hücumu ərəfəsində həqiqətən də Bahmutu tərk edirdi. Siz təsəvvür eləyin, bu əks hücum ərəfəsində Rusiya ordusunda necə bir demoralizasiya yaradardı və Ukrayna ordusunda necə bir ruh yüksəkliyi yaradardı? Eləmək ki, çox böyük bir töhvə olardı bu Ukrayna ordusuna. Ona görə də görünür ki, Putin tərəfindən çox ciddi şəkildə ona təzyiq edilib və o öz mövqələrini saxlayıb. Çünki Prigojin öz başına ortalığa çıxmayıb. Məhz onu Prigojin eləyən, onu bu böyük bir silahlı dəstənin rəhbəri eləyən onun Putinlə şəxsi əlaqələridir. Elə belə deyil ki, ictimaiyyət arasında Putinin aşbazı kimi tanınır, ləqəbi də belədir. Və bu müharibə dövründə Putinin özünün siyasəti oldu ki, Prigojinin rəhbərliyi elədiyi bu Wagner qruplaşması güclənsin və Müdafiə Nazirliyi ilə onsuz aralarında ziddiyyət var. Bu ziddiyyət biraz da gərginləşsin. Özün də maraq oldu burada. Kadrovun dəstəsinin də Müdafiə Nazirliyi ilə konfliktində maraq oldu. Nəyə görə? Çünki Putin təcrübəli adamdır. Bilir ki, hərbi uğursuzluq qapıdadır. Nə qədər barışmasa da, nə qədər hər şeyi eləsə də ki, vəziyyəti dəyişsin. Amma başa düşür ki, hərbi uğursuzluğun ehtimalı yüksəkdir. O zaman nə baş verə bilər? O, Rusiyada elə bir represiv şərait yaradıb ki, Rusiyada xalqın demokratik qaydada küçə və meydanlara çıxıb, onu devirməsi real gözlənti deyil açığı. Hərbi məğlubiyyət zamanı Rusiyanın bütün tarixi ərzində belə olub ki, məğlub ordu həmkə silahı öz hökmdarına qarşı çevirib. İndi də Putin başa düşür ki, əgər hərbi məğlubiyyət qaçılmaz olsa, deməli onu hakimiyyətdən kim devirə bilər? Həmin o məğlub edilən ordu. O ordu ola bilsin ki, bütün qərbin dəstəklədiyi Ukraynanın o müasir silahlarla silahlanmış hazırlıqlı ordusunun qarşısında zəifdir. Amma gəlib Kremldə hakimiyyəti ələ keçirmək üçün o yetərincə güclüdür. Məhz bu vəziyyətlə qarşılaşmamaqdan ötürü ənənəvi prinsip var da bütün bu avtoritar rejimlərin hamısının parçala və hökm sür. Parçala və hökm sür siyasəti üzrə elə şərait yaradıb ki, Putin bütün güc orduda cəmləşməsin. Baxın, deməli, ordunun əhəmiyyətli bir gücü var, amma ordudan kənarda həmin bu Wagnerçilərin 10 minlərlə yaxşı silahlanmış qüvvəsi var və onlar ordu ilə konflikt içindədirlər. Kadrovun 10 minlərlə silahlanmış, demək özünə məxsus olan qvardiyası var. Daxili qoşunların daxilində sayılır formal olaraq, amma birbaşa Ramzan Kadrova bağlıdır. Onlar da ordu ilə konflikt içindədirlər. Müharibənin ilk günlərində Rusiya qvardiyasını Putin savaşa saldı, amma azacıq itki verən kimi onlar çıxardılar. Və Rosqvardiya, Rusiya qvardiyası 320 min nəfər tərkibi var. Böyük bir ordudur. Təsəvvür edin. Ən say seçmə, idmançı, deməli, gəncləri toplayıblar Rusiya qvardiyasına və onları savaşa göndərmirlər. Onlar daxili təhlükəsizlik üçün saxlanılıb. Baxın, onların kontraktnik kimi müqavilə üzrə də orduya cəlb olunmağına imkan verilmir. Onlar qalıblar nə üçün? Daxili təhlükəsizlik üçün. Onlar da ordunun rəhbərliyində bağlı deyillər. Və nəhayət, onların bu PSP-sinin, xüsusi xidmət orqanının, sərhəd qoşunlarının, nəzdində də çoxlu silahlı dəstələr var.
Deməli, orduya qarşı çoxlu sayda başqa güc strukturları yaradılıb ki, birdən ordu hakimiyyətə o məğlub olandan sonra hakimiyyətə əl qoymaq istəsə, həmin digər silahlı qruplaşmalar ona qarşı çıxsın və ordu başa düşsün ki, silahlı yolla hakimiyyəti dəyişmək cəhdi böyük bir vətəndaş müharibəsi ilə nəticələnər. Yəni, situasiya elə deyil ki, hansısa bir ordu korpusu gəlsin elə tanklarını sürsün Moskvaya və hakimiyyətə deyilsin, əl qoydun, putarsın söhbəti. Elə deyil. Ordunun nəzarətindən kənarda 100 minlərlə silahlı qüvvə var. Kənarda. Üstəlik, deməli, indi bu müharibədən istifadə edərək Putin bir fərman da verib. Demək, bütün Rusiya ərazisindəki hərbi hissələr ikili tabeliyə keçiblər. Onlar deməli Müdafiə Nazirliyi ilə yanaşı yerli qubernatorlara tabe ediliblər. Bu da ona imkan verir ki, haradakı qubernatorlar avtoritetli adamlardır, onlar yerli hərbi hissələrə rəhbərliyi həmin o ekstremal vəziyyətdə ələ keçirə bilərlər. Yəni o yerli hərbi hissələr hələ bilmək olmaz ki, məsələn, nəzəri cəhətdən Rusiya Müdafiə Nazirliyi birdən hakimiyyətə əl qoymaq istəsə, o qubernatoru eşidər o yerli hərbi hissə, yoxsa nazirliyi. Çünki qubernatora da belə bir səlahiyyət verib Putin. Beləliklə, həmin o parçala və hökm sür siyasətinə uyğun olaraq, çoxlu sayda silahlı qüvvələr yaradılıb ordudan kənarda. Bəli, bunlar hamısı imkan yaradır ki, Rusiyanın hazırki hakimiyyəti öz siyasi ömrünü uzatsın. Amma elə bu faktorlarda Rusiya ordusunu zəiflədir. Rusiyanın bütün hərbi potensialının bir əldə cəmləşməsinə, bir əldən idarə olunmağına imkan vermir. Və bunların hamısı birlikdə Ukraynanın əks hücumu üçün çox yaxşı zəmin yaratmış olur. Ukraynanın isə hazırlığı çox yüksək səviyyədədir. Biz bundan əvvəl danışmışıq o hazırlıq haqqında, onları təkrar eləmək istəmirəm. Sadəcə vurğulamaq istəyirəm ki, zaman keçdikcə Rusiyanın vəziyyəti çox pisləşir və bu pisləşmə özünü nəinki iqtisadi böhranda göstərir, Rusiyanın büdcə vəziyyəti, rublun vəziyyəti, iqtisadiyyatın vəziyyəti nəinki aydan aya, gündən günə pisləşir. Üstəlik siyasi baxımdan Rusiyanın təcridi artır. Bu günlərdə Rusiya üçün taliyə yüklü bir hadisə baş verdi. Bu BMT-dəki səsvermədə birinci dəfə idi ki, kollektiv təhlükəsizlik müqavilə təşkilatının üzvü olan iki ölkə, Ermənistan, bu bizə də çox adiyyatlı məsələdir, Ermənistan bu cür manevrlər edir. Ermənistan və Qazaxıstan Rusiyanı işğalçı adlandıran qətnamənin lehinə səs verirlər. Yəni, Rusiyanın o son sığınacağı ki, KTMT var, kollektiv təhlükəsizlik müqavilə təşkilatı, hətta o təşkilatdakı dırnaqarası müttəfiqləri də onun üzünə ağ oldular. Rusiya bu həddə qədər zəifləyib. İkincisi, Rusiya rəhbərliyinin bütün dünyanın qarşısında, xüsusilə də öz xalqı qarşısında təsəlli kimi istifadə elədiyi BRICS bu təşkilatda çox ciddi şəkildə çat vermiş oldu. Təşkilatın iki aparıcı üzvü Çin, Rusiyanın ən çox güvəndiyi ölkə Çin və Braziliya Rusiyanın işğalçı adlandırıldığı qətnamənin lehinə səs vermiş oldu. Daha öncə isə Cənubi Afrika Respublikası bəyan eləmişdi ki, o Beynəlxalq Cinayət Məhkəməsinin statusunu imzalayıb və ona görə də Putin onların ərazisinə gəlməsin. Təsəvvür edirsiniz. Və daha biraz əvvəl isə Hindistan Rusiyaya qarşı sanksiyalara qoşulduğunu bildirmişdi. Və o cümlədən neft qiymətləri üçün müəyyənləşdirdiyi, Avropa Birliyi və ABŞ-ın müəyyənləşdirdiyi o yüksək hədlə hesablaşacağını bəyan etmişdi. Və hal-hazırda yeri gəlmişkən vurğulayım, Hindistanla Rusiyanın arasında böyük bir gərginlik var. Bilmirlər o xarici ticarəti necə hesablaşsınlar. Çünki Hindistan vəziyyətdən istifadə edib Rusiyaya aldığı neftə, qaza, neftə görə deməli, əsasən rupi ilə, öz milli pulu ilə ödəmək istəyir. Rusiyada deyir ki, mən bu rupini nə edəcəm? Mənə daha möhkəm valyuta lazımdır. Çin valyutası istəyir, başqa valyuta istəyir. Hindistan da onu vermək istəmir. Orada da problem var. Təsəvvür edin. Deməli, Rusiya təbliğatının uzun zaman istifadə elədiyi həmin Çin, Hindistan, Braziliya, Cənubi Afrika, bunlar hamısı BRICS ölkələrdir. Bunların hamısında problem yaranıb Rusiyaya qarşı. Və yaxın sərhəddində, keçmiş Sovet məkanında ona qarşı problemlər yaranıb. Hətta Tacikistanın prezidenti belə Putinin 9 mayda Moskvaya getmək təklifini bir bəhanə tapıb rədd elədi, qəbul eləmədi. Təsəvvür edirsiniz indi hansı vəziyyətdir? Əgər
artıq Rusiyanın işğalçı kimi tanınmasına Qazaxıstan və Ermənistan səs verirsə, Tacikistanın prezidenti Putinin dəvətini yerə salırsa, Qırğızistanın prezidenti kollektiv təhlükəsizlik müqavilə təşkilatının təlimlərini ləğv edirsə bir tərəfli qaydada, Özbəkistan çox rahatlıqla Putinin qaz anlaşmasını rədd edirsə, burada demək olar ki, Azərbaycan tək qalıb ki, bir gözü həmişə Putinin yanındadır. Bəs bu vəziyyətdə, Rusiyanın çox zəiflədiyi bir vəziyyətdə başlanacaq əks hücum əlbəttə ki, Ukraynanın mövqelərini bir mənalı şəkildə gücləndirəcək. Mən keçən dəfə demişdim, mənim şəxsən heç bir şübhəm yoxdur ki, bu hücum, əks hücum uğurlu olacaq, amma o uğurun miqyası tartışıla bilər. O uğurun miqyası hansı həddə olacaq? Və buradaca onu vurğulayım ki, Rusiyanın bu saat bütün taktikası ona yönəlib ki, bir təhər, bax, o Prigojin də ona görə məcbur ediblər ki, Bahmutda qalmalısan. Bir təhər bu əks hücumu ucuz adlatsınlar. Yəni, az itki ilə, az torpaq itirməklə, az itki ilə bu əks hücumu adlada bilsinlər. Çünki Rusiyanın bu müharibədəki savaşı bu günü də ötüşdürək sabaha Allah kərimdir psixologiyasıdır. Yəni, divardan tutaqda getmək, hər şey ümid bağlayırlar. Belə fantastik şeylər, nəzəriyyələr düşünürlər. Bəlkə biraz gözləyək, Çinin orada Tayvanda hərbi əməliyyatı başlayar. Bəlkə hansısa bir gözlənilməyən təbii fəlakət baş verər, dünyanın başı qarışar. İndi belə götürəndə çox da əsassız deyil onların güvanları. Məsələn, bu günlərdə biz gördük ki, birdən-birə Sudanda yaranmış vətəndaş müharibəsi ən azı beynəlxalq xəbər kanallarında Rusiya-Ukrayna savaşını bir neçə günlük arxa planı keçirmişdi. İndi Sudanda çox böyük geopolitik maraqlar yox idi. Amma təsəvvür edin ki, bənzər bir hadisə İranın ətrafında, Körfəzdə, başqa bir bölgədə baş versə, yəni Rusiyanın bütün hesablaması ondan ötürüdü ki, bir təhər dözək. Dözək bəlkə nəsə baş verdi. Bəlkə Ukraynanın qərb tərəfdaşları yoruldular, ruhdan düşdülər, pul vermədilər, Ukraynanın özündə hansısa bir hadisə oldu. Bu cür, belə deyək də, çox o suda boğulan saman çöpünə əl atar prinsipi ilə onlar bir təhər bu hücumu ötüşdürmək istəyirlər. Amma Ukraynanın özünün də siyasi müttəfiqlərinin də iradəsi var ki, proses Ukraynanın qələbəsinə qədər davam etsin. Çünki bu saat artıq Ukraynanın növbəti hücumunun hazırlıqları gedir. Bu savaşda hələ istifadə olunmayacaq silahlar artıq hazırlanır ki, Ukrayna o silahlardan yayın sonu payız üçün ikinci mərhələsində hücumun istifadə edə bilsin. Amerikanın Abrams tanklarından 80 ədəd Almaniyanın hal-hazırda təmir edib hazırladığı Leopard 1 tanklarından, o cümlədən uzaq mənzilli dəqiq raketlərdən, dəqiq vuran bombalardan istifadə olunması nəzərdə tutulur. Çoxlu sayda, demək, pilotsuz idarə olunan uçaqlardan istifadə olunacaq, onların hamısı ilə bağlı artıq qərarlar verilib. Və ən vacibi, artıq Rusiyada bu günləri barışıb, Rusiyanın dövlət dumasında artıq bunu mütləq olacaq bir fakt kimi qəbul edirlər ki, biz hazır olmalıyıq ki, qərb müttəfiqləri Ukraynaya F-16-lar da verəcək. Təsəvvür edirsiniz, F-16-ların verilməsi artıq savaşın tam taleyini həll edə bilər. İndi bu gündə Ukraynanın hava hücumundan müdafiə sistemi çox güclüdür. Təsəvvür edin ki, məsələn, Rusiyalılar böyük bir əfsanə yaratmışlar ki, bu xəncər raketləri var, səsdən dəfələrlə iki sürətlə uçan müasir dəqiq silahdır. Və həqiqətən də son günlərə qədər bir dənə də xəncər raketini Ukrayna hava hücumundan müdafiə sistemi vura bilməmişdi. Amma indi o raketi də Kiyevin üzərində Patriot hava hücumundan müdafiə sistemləri, Amerikan sistemləri vurdular. Və bugün Ukraynanın ərazisində 3 batareya Patriot raket sistemi, deməli 2 batareya Iris-T Alman sistemi fəaliyyət göstərir. Hələ mən başqa hava hücumundan müdafiə sistemlərini demirəm. Daha 3 Iris-T sistemi də gələcək və 8 müasir sistem vurulmuş olacaq. Müqayisə üçün deyim ki, məsələn o boyda qardaş Türkiyə bir Patriot batareyası ala bilmədiyi üçün o S-400-ün 2 batareyasını alıb və o 2 batareya S-400-ə görə F-35 proqramından məhrum olub, kənarda qalıb. Yəni o cəmisi 2 batareya S-400-ə görə. Amma Ukraynanın artıq, deməli artıq siyasi qərar verilmiş 8 batareya Patriot və Iris-T ondan geri qalmayan sistemləri olacaq. Bütövlükdə Ukraynanın səmasını bağlamaq üçün cəmi 20 batareya tələb olunur. Yəni Ukrayna səmasının 40% ən önəmli yerləri
artıq ən müasir silahlarla bağlanmış olur. Demək istəyirəm ki, proses Ukraynanın xeyrinə gedəcək. Rusiyanın şansı yoxdur. Bu yaxınlarda beynəlxalq ekspertlər, ABŞ özü Rusiyanın itkilərini təsdiq elədilər. Son qış hücumu zamanı Rusiya 100 min nəfər ağır yaralılarla birlikdə itki verir. Nə deməkdir bu? 4 aya 100 min nəfər, hər aya 25 min nəfər. Təsəvvür edirsiniz bu nə deməkdir? Bir il belə davam edəndə bir ilə 280 min nəfər gedir söhbət. Birinci ilində müharibənin 200 min olub onların itkisi. Burada ağır yaralılardan da söhbət gedir. Təqribən 4-də 1-i bunun ölüm ola bilər, 4-də 3-ü ağır yaralılar, xəsarət alanlar, hansılar ki artıq orduya yararsız olurlar. Bir ildə 200 min nəfər. Amma son 4 ayda hər ay 25 min nəfər. Yəni bu son 4 aydakı kimi davam eləsə, ikinci il 280 min nəfər. Deməli, yox, 300 min nəfər. 300 min nəfər təsəvvür eləyin, itki verə bilər Rusiya ikinci ilində müharibənin. Və 2 ildə bu sürət davam eləyərsə, atəşkəs əldə olunmazsa və indiki qədər itki verərsə ilin axırına qədər, Rusiyanın savaşın 2 ilində 500 min nəfərə qədər itki verməsindən söhbət gedə bilər. Dəhşətli bir itkidir bu. Bunu heç bir hökumət qaldıra bilməz. Ona görə də hesab edirəm ki, İlham Əliyevin hələ bilmək olmaz necə olacaq fikri, əlbəttə ki, arzunun gerçəklik kimi təqdim olunmasıdır. Ümidin ən sonda ölməsidir. Çünki bu bir mənalıdır ki, İlham Əliyev bu savaşda daxilən Putindən yana. Putindən yana olmasaydı 22 fevralda hamı görürdü ki, müharibə bugün sabah başlayır, labüddü. O müharibənin başlanmasından 2 gün qabaq gedib Putindən Moskvadan müttəfiqlik sazişi imzalanmazdı. Və onun bütövlükdə qərb demokratiyasına nifrəti bütün dünya tərəfindən bilinən bir hadisədir. Nə fərqi var ki, deməli, bütün qərb demokratiyasının nümayəndələrin hamısına bir ad qoyub, Soros üçün. Neymiş bu? İnsanlar nəyə görə küçə və meydandan hakimiyyətə gəlir? Həmin o düşüncə tərzinə görə Zelenski də Sorosçudur İlham Əliyevin təbirincə. Söhbət burada Sorosun kiməsə pul verməyinə getmir. İlham Əliyev hesab edir ki, hakimiyyəti gərək adam ala atasından misal üçün. Ya da saxta seçkidən, Məzahir Pənov kimi adamlar seçki komissiyalarından. Necə yəni ki, hakimiyyəti də adam xalqdan alar, meydandan, küçədən. O küçə və meydanlardan mitinglər keçirdi. Xalqın dəstəyini alan bütün qüvvələrə yuxarıdan aşağı baxır, onları bəyənmir. Onlara az qala belə sinfi düşmən kimi baxır. Onun ritorikasında bu çox aydın şəkildə görünür. Və ona görə də mənim heç bir şübhəm yoxdur ki, İlham Əliyev ürəyində istəmir ki, deməli, Putin, Rusiya hakimiyyəti, Rusiya avtoritarizmi bu savaşda bir mənalı şəkildə məğlub olsun. Çünki o bunu yaxşı başa düşür. Hətta tax ki, məsələn, hansısa bir illüziyası var idisə də, onun hakimiyyətini müdafiə edən və onun formalaşdırdığı parlamentdə demək olar ki, ən nüfuzlu deputat olan Vahid Əhmədov belə bəyan elədi ki, əgər Rusiya-Ukrayna savaşında Rusiya çökəcəksə və o bunu arzuladığını da ifadə elədi, o zaman bütün dünyada demokratiya qurulacaq. İlham Əliyevə çox mu lazımdır bütün dünyada demokratiya qurulsun? Çox mu çalışır ki, bütün dünyanın demokratikləşməsinin şahidi olsun? Ona görə də təbii bir məsələdir. 200-sə gəl, 2 qədər sadə bir məsələdir ki, İlham Əliyev ürəyində bu savaşda Rusiyanın tam məğlubiyyətini istəmir. O başqa məsələ ki, vəziyyətlə o da barışır. Mən biraz əvvəl sadaladım, bütün ətrafdakı ölkələr hamısı artıq başlayıblar Rusiyaya tərs mövqe qoymağa və o da bu faktoru nəzərə alır, Rusiyadan biraz məsafə saxlayır, biraz ASTB-lər Rusiyadan məsafə saxlamağa başlayıblar. İndi bu Laçın yolunda qoyulmuş nəzarət buraxılış məntəqəsində mən bilirəm ki, dərində Rusiya ilə bu koordinasiya olunub, amma onu üzdə elə təqdim edirlər ki, həm xalq üçün, həm dünya üçün, ki, bunu Rusiya ilə qarşı durma şəraitində edirlər, Rusiyanın iradəsinə zidd olaraq edirlər, amma əslində mən bilirəm ki, bu Rusiya ilə də razılaşdırılıb və zahirən isə İlham Əliyev güya Rusiyadan məsafə saxlayır. Daxilən mənim heç bir şübhəm yoxdur ki, onun bütün simpatiyası Putindən yanadır.